Qənimət bəy, İlham Əliyevin yeni il təbriki göstərdi ki, əslində İlham Əliyev siyasi baxımdan tükənib. Qarabağdan başqa danışacağı heç nə yox idi. Yəni, Qarabağda həqiqətən də bizim əskər və zabitlərimiz qanları, canları bahasına böyük hərbi uğur qazanıblar. Amma il ərzində bundan o qədər danışılıb ki, və həm də ki, yaxşı, indi bizim ordumuz nəhayət 30 il ərzində Əliyevlər hakimiyyətinin etmədiyi işi edib, Azərbaycandakı bu separatizmə belə deyək, ağır zərbə vurub, onu inşallah ki, hesab eləyək ki, yox eləyib. Amma bəs orduya hansı minnətdarlığı siz göstərdiniz? Həmin ordunun, həmin o torpaqları azad etmiş igid qazilərin 60 nəfərdən artığı intihar eləyib. Sosial çətinliklərdən böyük əksəriyyəti, ola bilər bir neçə nəfər istisna ola bilər, o da müharibədən aldığı travmalarla bağlıdır. Amma mütləq əksəriyyətin çıxılmaz vəziyyətdən intihar eləyiblər. Hərbçilərin ikinci əmək haqqı ləğv olunub, sonradan onun 50% kompensasiya olunsa da, amma ilin sonunda onlara hansı sürprizi gətirdi İlham Əliyevin hökuməti? 5 il müddətinə pensiya yaşları artırıldı. Bu da Azərbaycan hərbçilərinə, qazilərinə olan münasibət. Veteranlara isə ümumiyyətlə o münasibət, belə deyək, çox qeyri-ciddi münasibətdir. Əslində, ələ salmadır. Bu millətin yeganə böyük hərbi zəfərinə imza atmış insanlar, canı bahasına torpaq azad etmiş insanlara 80 manat müavinət verilir. Budur həmin o böyük hərbi zəfəri bizə qazandıran veterana, qaziyə, şəhid ailəsinə, hərbçiyə münasibət. İndi ona görə də hər tədbirdə, hər müşavirədə Azərbaycan xalqına minnət qoyurmuş kimi, deməli, bütün bunların hamısını öz adına çıxmaq. Nədir ki bunlar? Bunu əlbəttə ki, Azərbaycan ordusu eləyib, tövüşdə Azərbaycan xalqı eləyib. Yaxşı tutaq ki, orada bir hissədə sənin payın olsun. Amma bütün 20 illik hakimiyyətin görəcəyi iş bundan ibarət olmalı idi. Mən yaxşı xatırlayıram, orta yaşlı və yaşlı nəsil də xatırlayarlar. Heydər Əliyev hakimiyyətə gələndən sonra bir neçə il, hər yeni il çıxışında söz verirdi ki, növbəti il Qarabağı qaytaracaq. Özə o zaman o başqa bədlə gəlmişdi. O demişdi ki, pencəyimi atıb çiynimə, özüm böyük diplomatik bacarıqla heç bir güllə atmadan Qarabağı azad eləyəcəm. O şüarla Azərbaycan xalqına vəd verilmişdi. Amma indi nə oldu? 30 il ərzində həmin o işğal olunmuş ərazilər tapdaqda qaldı və sonda da yenə Azərbaycan əskəri, zabiti, həmin o kasıb ailələrdə böyümüş bizim əskərimiz canı bahasına o torpaqları azad etdi. Amma bu ölkənin nə qədər problemi var? Onlardan nəyə görə danışmadı İlham Əliyev? Axı biz bu barədə dönə-dönə danışırıq. Bu ölkənin 3 milyondan artıq əmək qabiliyyətli insanı işsizdir. Nəyə görə onlarla bağlı heç nə demədi? Hamı görür bunu, statistikada bunu təsdiq eləyir. İldən ilə Azərbaycanda boşanmaların sayı artır, evlənmələrin sayı azalır. Doğulan uşaqların sayı ildən ilə azalır, ölənlərin sayı artır. Ölkə böyük bir demografik faciə yaşayır. Yüz minlərlə ailələr dağılır. Həmin bu son illərdə dramatik şəkildə artan boşanmaların mütləq əksəriyyətinin arxasında sosial səbəblər durur. Evsizlik, şəraitsizlik, işsizlik, yoxsulluq durur. İnsanlar ailələrdə uşaq dünyaya gətirə bilmirlər. Başa düşürlər ki, bu günləri uşaq dünyaya gətirmək böyük bir məsuliyyət deməkdir. Yüz minlərlə, milyonlarla insan çörək dalınca ölkəni tərk edir. Hər yerə gedirlər, hər yerə. Polşada gedib ofisiant işləməyə həsədlə baxır Azərbaycanlılar. Kanadaya gedənə bəxtəvərlik oxuyurlar. Rusiyanın Sibirin çölləri, Ukraynada o atəşin altında belə çörək qazanırlar. Gürcüstana, Türkiyəyə üz tuturlar. Kim hara gedə bilərsə buradan gedir. Yalnız gedə bilməyənlər burada qalırlar. Bu qədər acınacaqlı durumda nəyə görə İlham Əliyev bu ölkənin real problemlərindən danışmırdı? Nəyə görə izahat vermirdi ki? Bəs uzun illər fəxrlə ölkədə ümumi daxili məhsulun artımını özünün xidməti kimi təqdim edirdi ictimaiyyətə? Nəyə görə Azərbaycanda indi ümumi daxili məhsul 0,8% artıb? Amma hakim ailəyə və oliqarxlara məxsus olan bankların gəlirləri 18% artıb. Bu barədə danışa bilərdimi? İzah eləyə bilərdimi? Nəyə görə ölkədə bu qədər iqtisadi yavaşlama var? Nəyə görə Azərbaycanda hələ də o 1 milyona yaxın insan Qarabağdan məcburi köçkünlər oturublar, 3 ildən artıqdır ki, azad olunmuş torpaqlarına dönə bilmirlər. Baxın, xırda bir müqayisə deyəcəm sizə. Ukrayna bizdən daha dəhşətli bir savaşın içindədir. Bizim Ermənistanla olan savaşımız, əlbəttə ki, Rusiya-Ukrayna savaşı ilə müqayisə oluna bilməz.
Rusiya doğrudan da böyük bir güclü, hərbi güclü, iqtisadi güclü, böyük bir ərazidir, böyük bir dövlətdir. Və Ukrayna onunla savaş aparır. Baxın, Rusiya ilə ikinci ili başa çatır savaşın və Ukrayna bu il ümumi daxili məhsulunu 5% artırdı. Bu savaşın içində başlarına bomba tökülür. Super dövlətlərin biri ilə vuruşur və ümumi daxili məhsulunu 5% artırır. Müəllimin əmək haqqını 21% artırır və minə qədər yaşayış məntəqəsini vuruşa-vuruşa minalardan təmizləyir, bərpa edir qismən və ora milyondan artıq insan qayıdır öz evinə, eşiyinə. Savaşın altında, bu cür qeyri-bərabər savaş şəraitində milyondan artıq insan öz ev eşiyinə qayıdır. Mindən artıq yaşayış məntəqəsi təmizlənir minalardan və əhali öz evinə dönür. Azərbaycan bu qədər pulla, varidatla balaca bir ərazini uzun illərdir minalardan təmizlənmirlər. Təmizlənmiş əraziləri eləyiblər ancaq agroholdinglərin əraziləri. İnsanlar durub baxırlar, orada yaddaş bağı olan Qarabağlıların nəsli artıq məhv olub bitir. Onsuz da yüz minlərlə Qarabağlı həmin o torpaqların heç azad olunmasını görmədən dünyadan köçdülər. İndi də oraya ilə müəyyən bir yaddaş bağı olan nəsil gözünün qabağında görür ki, o torpaqlar azad olub, amma Azərbaycan hakimiyyəti nə onu minalardan təmizləməyə tələsir, nə o insanları ora köçürməyə tələsir. Deməli, bir-bir orada mindən artıq obyekt dağıdılıb, mindən artıq yaşayış məntəqəsi dağıdılıb, daha doğrusu minlərlə böyük obyekt dağıdılıb. İndi deməli, onların hamısını bir-bir İlham Əliyev gərək şəxsən özü təməl qoymasında iştirak eləsin, xalqa bu təqdim olunsun. Dünyanın harasında hər bir kənddə tax ki, tikilən məktəbin təməlini prezident qoyur. Dünyanın harasında var belə bir şey. Nədir bu xalqa bu minnəti qoymaq? Nədir bütün təbliğatı Qarabağın azad olunması və onun bərpasının üzərində qurmaq? Bilirsiniz nədir bu? Bu, başqa bir heç bir işin olmamağı deməkdir. Başqa heç bir sahədə uğurun olmamağı deməkdir. Bəli, 20 ildən artıqdır Azərbaycan hakimiyyəti neft çıxardıb satır. Bu gündə ixracatının 92% neft qazdır. İndi bu günləri bilirsiniz bizə qeyri neft sektoru kimi nəyi təqdim edirlər? Elektrik enerjisini Sumqayıtda tikilmiş deməli həmin o kimya müəssisələrində qazın vasitəsilə, qazın çevrilməsindən yaranmış müxtəlif kimya məhsullarını qeyri neft sektoru kimi bizə təqdim edirlər. Azərbaycanda heç bir real iqtisadiyyat yaradılmayıb. Bütün bu 20 ilin ərzində hətta böyük ümidlə baxılan, uzun müddət İlham Əliyevin vəd elədiyi, dirçələcək dediyi kənd təsərrüfatı belə tamamilə müflis olub. Ölkədə kiçik sahibkarlıq məhv edilib və son belə deyək o tabutuna, cənazəsinə mismarları da ilin sonunda vurdular. Birdən-birə 500 min adamın vergi yükünü 4 dəfə artırdılar. Mikro sahibkarlıqla məşğul olan 500 mindən artıq insanın birdən-birə artırıldı vergiləri 5%-dən 20%-ə. Bunlardan ona görə danışa bilmir. Deyə bilmir ki, burada sahibkarlığa şərait yaradılır. Çünki hamı bilir ki, ölkə iqtisadiyyatı tamamilə monopoliyaların əlindədir. Korrupsiya tüğyan edir bu ölkədə. Deyə bilmir artıq əvvəlki kimi ki, yeni iş yerləri açılacaq. Çünki o milyonluq iş yerləri artıq lətifiyə çevrilir. Hamı görür ki, bu ölkədə əhalinin yarıdan çoxu, 3 milyon əmək qabiliyyətli insan işsiz vəziyyətdədir. Azərbaycanda sosial problemlərin həllinə necə danışsınlar? Minimum dolanışıq minimumunu 270 manat müəyyənləşdiriblər və ölkədə işləyənlərin düz yarısı, o median əmək haqqı 480 manatdır, amma özləri nə eləyirlər? 3, 5, 10 min manata yenil qarşılayırlar. Bir neçə min adam, cəmi bir neçə min adam 3, 5, 10 min manata yenil qarşılayır, sonra da deyirlər ki, indi buyurun, siz gedin o 270 manata, o 345 manat minimum əmək haqqına dolanın bir ayı. Ona görə də ölkənin real problemlərindən heç nə danışa bilmir. Heç bir demokratik islahatlar vəd etmir. Heç bir ölkədə məhkəmə islahatından, yerli idarə etmə islahatından söhbət getmir. Ölkədə demokratiyanın prinsiplərinin bərqərar olmasını heç ağzına da gətirmir. Ona görə də bilmək lazımdır ki, Azərbaycan hakimiyyəti siyasi baxımdan tükənib, nə iqtisadi siyasətində, nə daxili siyasətində, heç bir ölkə vətəndaşına perspektiv vəd etmir və ona görə də bütün siyasətini, Qarabağın azad edilməsinin bütün effektini çıxarıb mənimsəməkdə görür və Qarabağ torpaqlarının bərpasının təbliğatını bundan sonraki siyasi fəaliyyətində də əsas istiqamət kimi görür. Çünki başqa heç bir iş bacarmırlar.
bu sahələrdə əldə olunmuş, ordunun sayəsində əldə olunmuş uğuru isə mənimsəməkdə ustadırlar.